Astara və Lerik dağlarının təbii sərvəti olan bu bal min bir dərdin dərmanıdır. 3 kilogram bal alana 1 kilogram hədiyyə. Nömrə ilə əlaqə saxlayın. Kadrovçuların əksəriyyəti məhv edilib Benislavski. Ukraynaya dəstək üçün videonu bəyənib Kırım Ukraynadır yazan. Rusiyanı bu müharibədə dəstəkləməyə gələn kadrovçuların əksəriyyəti öldürülüb. Axaraz xəbər verir ki, bunu Ukrayna Ali Radasının Milli Təhlükəsizlik və Müdafiə Komitəsinin üzvü Fedor Benislavski deyib. Kadrovçuların əksəriyyəti özlərini cəsur və amansız əsgərlər kimi təqdim edirlər. Bu, hibrid müharibəsinin ayrılmaz elementlərindən biridir. Onların hərbi əməliyyatlarda iştirakı əhali arasında panika yaratmaq üçün nəzərdə tutulmuş informasiya xarakterli xüsusi əməliyyatdır. Rəsmi kəşfiyyat məlumatları var ki, Çeçenlərdən ibarət 1000 nəfərə yaxın döyüşçü Ukraynaya gəlib, əksəriyyəti də sağ-salamat Allahın yanına göndərilib.